Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Efirdə günün nəbzi verilişidir. Məlum olduğu kimi, həftə sonu Prezident İlham Əliyev və Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Şamaxı və İsmayılı rayonlarında səfərdə oldular. Səfər çərçivəsində avtomobil yollarının, eləcə də məktəb binaları, şərabçılıq kompleksi, heyvandarlıq kompleksi, aqropark, Azərxalçanın İsmayılı filialı, Azərşıx Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan İsmayılı yarımstansiyası və digər sosial-iqtisadi obyektlərin açılışı oldu və səfər çərçivəsində Prezident İlham Əliyevin vətəndaşlarla görüşü zamanı dediyi önəmli fikirlər, ümumiyyətlə bu səfərin regionların inkişafı baxımından əhəmiyyəti, Azərbaycanın regional inkişaf konsepsiyasının əsas istiqamətləri barədə ətraflı fikir mübadiləsi aparmaq üçün biz bugün studiyamıza qonaqlar dəvət etmişik, onları təqdim etmək istərdim. Bizim qonaqlarımız Milli Məclisin deputatı Tahir Mirikişli, Agrolizing Açıq Səhmdar Cəmiyyətinin sədri Seymur Mövlayev, Kənd Təsərrüfatı Nazirinin İnnovasiyalar üzrə müşaviri Şəbnəm Məmmədova və Kənd Təsərrüfatı Nazirliyi yanında Kənd Təsərrüfatı layihələri və kreditlərin idarə edilməsi üzrə Dövlət Xidmətinin rəisi Mirzə Əliyevdir. Hörmətli qonaqlar, xoş gəlmişsiniz studiyamıza, minnətdaram hər birinizə və mən istərdim ki, Tahir müəllim, ilk sualı sizə ünvanlayaq. Məlumdur ki, hər bir ölkə üçün kənd təsərrüfatı ümumiyyətlə regionların inkişafı çox mühüm önəm kəsb edir. Çünki bir ölkənin əgər kompleks inkişafından danışırıqsa, regional inkişaf siyasəti başlıca istiqamətlərdən sayılır. Və hər ölkə əlbəttə ki, öz büdcəsinə, iqtisadiyyatına uyğun bu istiqamətdə konkret addımlar atır. Azərbaycanın regional siyasətini digər ölkələrdən fərqləndirən əsas amillər nədir? Ölkənin regional inkişaf konsepsiyasının əsas istiqamətlərini necə qruplaşdırmaq olar? Öncə buradan başlayaq, məsələyə ümumi yanaşaq, Tahir müəllim, buyurun. Siz əslində çox doğru qeyd etdiniz. Bugün ümumiyyətlə ərzaq təhlükəsizliyi ölkələrin milli təhlükəsizliyinin çox mühüm istiqamətindən biridir. Bugün Azərbaycanın əhalisinin təxminən 75% regionlarda yaşayır. Və 2003-cü ildə Cənab Prezidentin seçki kampaniyasının əsas şüarlarından biri məhz regionların inkişafı, regionlarda iqtisadi inkişafa nail olmaq və bu istiqamətdə kifayət qədər böyüklüklər görmək idi. Təsadüfi deyil ki, 2004-cü ildə Cənab Prezidentin şəxsi təşəbbüsü ilə qəbul olunan regionların sosial-iqtisadi inkişafı ilə bağlı dövlət proqramı artıq 14 ilə qədərdir ki, icra olunur. Kifayət qədər maraqlı, eyni zamanda substantiv qeyd edirəm ki, nəticələr var həm ixracda, həm istehsalda. Mən qeyd etmək istəyərdim ki, yalnız bu keçən 14 il ərzində bugün regionların iqtisadiyyatda payı, əgər neft və qaz sektoru nəzərə almasaq, təxminən 43-45%-ə yaxındır ki, bu əldə olunan kifayət qədər böyük bir nəticədir. Bugün neftdə işləyən əhalinin böyük bir hissəsi regionlardadır. Təkcə qeyd etdiyiniz kənd təsərrüfatı sahəsində məşğul əhalinin təxminən 38% çalışır. Bu dəfədən baxsaq, regionların ona görə də inkişafına bağlı proqramın adı tək iqtisadi proqram deyil, eyni zamanda sosial iqtisadi proqramdır ki, çünki proqramın əsas məqsədi Azərbaycan vətəndaşının həyat tərzini daha da yaxşılaşdırması, insanların rifah halını yeni şəhərin açılması və bu da ki, ölkə prezidentinin siyasətinin mərkəzində Azərbaycan vətəndaşı durmasının bariz bir nümunəsidir. Ümumiyyətlə rəqəmlərə fikir versək, təbii ki, bu keçən dövr ərzində bu qədər kifayət qədər bu qədər söhbət eləmişik, amma baxsaq, bugün infrastrukturla bağlı Azərbaycanda kifayət qədər işlər görülüb, qazlaşdırma ilə bağlı, elektrikləşmə ilə bağlı, eyni zamanda sonuncu dəfə elə Cənab Prezidentin bir neçə gün öncə Lahaç qəsəbəsində yeni qaz xətlərinin avtomobil yolunun çəkilməsi ilə bağlı. Mən burada bir xüsusi məqam qeyd etmək istəyərdim ki, ümumiyyətlə dünya iqtisadçılığı alimlərinin araşdırmalarına görə çəkilən hər bir kilometr yolun ümumdaxili məhsulun artımında çox böyük bir rol var. Bu yalnız bir yol deyil, biz bəzən buna sadəcə çəkilən və gözəl, rahat bir yol kimi baxırıq, amma iqtisadi cəhətdən hər bir yolun elektrik xətlərinin və qazlaşdırmanın ümumilikdə iqtisadi artımında və iqtisadi istehsalda, ixracda kifayət qədər böyük payı var. Təsadüfi deyil ki, bu ilin son 6 ay ərzində biz iqtisadi rəqəmlərə fikir versək, bildiyiniz kimi Azərbaycan artıq ümumdaxili məhsulda 1,3% artıma nail olmuşdur ki, bu beynəlxalq təşkilatlar tərəfindən ilin sonuna qədər 1,5, gələn il artıq təxminən 2,5%-ə çatdırılması gözlənilir ki, Azərbaycanın dinamik iqtisadi inkişafa qədəm qoyduğunu deməkdir. Amma bunun içərisində sizin qeyd etdiyiniz kənd təsərrüfatı məhsullarının istehsalı xüsusi rol tutur. Çünki son 6 ay ərzində kənd təsərrüfatı məhsullarının istehsalının artımı təxminən 7,6% olmuşdur. Hətta bir az da daha tərkibinə bir fikir versək, məsələn, meyvə tərəvəzçilik sahəsində artım 14%-ə yaxın olmuşdur ki, bu əslində kənd təsərrüfatı istehsalında, məhsulların ixracında əhalinin getdikcə daha çox ixtisaslaşması və gəlir gətirən sahələrə xüsusi üstünlük verməsini göstərir. İxracda da ona yaxın bir rəqəmlər. Yəni bugün baxsaq Azərbaycanın kənd təsərrüfatı məhsullarının ixracında birinci yeri meyvə və tərəvəzçilik tutur ki, bu da əslində Azərbaycanda mövsümi dövrlərdə Azərbaycanda qoyulan düzgün investisiya və gəlir gətirən sahələrin inkişafı deməkdir. Hüseyin müəllim, bu nəticələr faktiki olaraq son 14-15 il ərzində əldə olunub.
Mən daha da qısa deyərdim. Düşünürəm ki, bu nəticələrin əslində əgər infrastruktur cəhətən əsasları 14-15 ilə qoyulsa da, Azərbaycanın kənd təsərrüfatı sahəsində dinamik inkişaf əslində son bir neçə il ərzində dövlətin ciddi şəkildə və istiqamətli və məqsədli qəbul etdiyi dövlət proqramları nəticəsidir. Çünki bu gün Azərbaycanda kənd təsərrüfatı sahəsində dövlət siyasəti kifayət qədər aktiv və eyni zamanda proaktivdir. Çünki bir tərəfdən baxsaq, həm bütün sikillərinə fikir versək, yəni gübələrdən tutmuş, texnikanın gətirməsindən tutmuş, eyni zamanda malqara cinsinə dövlətin verdiyi subsidiyalar, əkin sahəsindən verdiyi subsidiyalar, eyni zamanda təlim proqramları, ixracla bağlı yaranan problemlərin qaldırılması, dövlətin dəstək verməsi, bütün vergilərin azad olunması, bütün vergilərin azad olunması, eyni zamanda bütün sahələrdə artıq məhsula yönəli subsidiyaların olması son nəticədə əhalinin böyük gəlir əldə etməsinə və təbii ki, istehsalın və ixracın artmasına gətirib çıxartmışdır. Səmir müəllim, təbii ki, biz əgər aqrar sektorunun inkişafından danışırıqsa, burada aqrarizm çox mühüm önəm kəsb edir və cənab prezident eyni zamanda İsmailədə olarkən Keyvəndi kəndinin ərazisində istifadəyə verilən Azza Agro MMC-nin 1000 başlıq müasir heyvandarlıq kompleksinin açılışını etdi və orada heyvandarlığa xüsusi önəm verdi cənab prezident öz çıxışında və bildirdi ki, 2009-cu ildən indiyənə qədər ölkəyə aqrarizm açıq səhmdar cəmiyyəti vasitəsilə 29,9 min baş yüksək məhsullarla malik cins heyvanlar gətirildi və ümumiyyətlə 2017-ci ildə ət istehsalı ötən ilə müqayisədə artaraq 133 min ton süd istehsalı isə 2024 min ton olub. Bu, eyni zamanda ərzaq təhlükəsliyi deməkdir. Ona görə də dövlət bu istiqamətdə konkret addımlar atır, müvafiq proqramlar həyata keçirir. Ümumiyyətlə, aqrarizm açıq səhmdar cəmiyyətinin heyvandarlığın inkişafı baxımından önəmini, atdığı addımları necə xarakterizə etmək olar? Konkret nəticələri biz qeyd etdik, amma digər nəticələr də var. Bəli. Həmin nəticələr nədən ibarətdir? Sizin fikirlərinizə eşidək. Biz bu istiqamətdə fəaliyyəti 2009-cu ildə cənab prezidentin müvafiq sərəncamlar əsasında başlanmışdı və 2009-cu ildən bu tərəfə qədər Almaniya müxtəlif ölkələrindən respublikamıza yüksək keyfiyyətli cins damazlıq heyvanlarının gətirilməsinə başlanmışdı. Biz qeyd etmək istəyirik ki, bu damazlıq heyvanlarının gətirilməsinin əsas məqsədi həm siz qeyd etdiyiniz kimi qida təhlükəsizliyi baxımından əhəmiyyətlidir, həm də bizdə yerli cins tərkibini dəyişdirməsi istiqamətində çox önəm kəsb edir. Biz yaxınlarda sizə bir qeyd edirsiniz ki, növbəti açılışlar keçən illərdə, ötən illərdə açılışlarda qeyd edildiyi kimi bu süni maylanma mərkəzi də açılmışdı və biz aqrarizm vasitəsilə ora törədicilər də gətirilmişdi, 30 başa yaxın. Və bunun da əsas tərkibi ondan ibarətdir ki, və bu istiqamətdə də dövlət siyasəti var ki, hər bir cins heyvan tərəfindən də olunmuş heyvanlara 100 manat miqdarında subsidiya da təqdim edilir. Bu da onun göstəricisi ki, əsas siyasətin məqzından ibarətdir ki, iki istiqamətdə aparılır siyasət. Birinci istiqamət ondan ibarətdir ki, damazlıq heyvanları birbaşa olaraq gətirilməsi hesabına və digərsə yerli şəraitdə onların cins tərkibini dəyişdirməsi hesabına əldə olunur bu siyasət. Aqrarizmdə ümumiyyətlə bu fəaliyyət istiqamətinin hansı yerində durur? Biz dövlət siyasətinin əsas məqzı dövlət tərəfindən maliyyələşirik və bu istiqamətdə dövlətin əsas siyasətini həyata keçiririk. Niyə görə əsas? Çünki aqrarizm vasitəsindən alınan hər bir damazlıq heyvan dövlət tərəfindən 50% subsidiya təqdim olunaraq təqdim olunur fermerlərə və bu istiqamətdə də münbit bir şərait yaranır ki, damazlıq heyvanlar baxımından və yaxud da ətli, südlü istiqamətli fermaların yaranması istiqamətində fəaliyyətlər geniş istiqamətdə yayılmağa başlasın. Yəni, fermer üçün həm ucuz başa gəlsin, həm sərfəli olsun, həm də ki, əlbəttə ki, onun ixtiyarına verilən o heyvan yerli şəraitə yoğunlaşsın. Bəli. Bax, bu istiqamətdə xüsusən də yəni damazlıq yolu ilə heyvanların artırılması istiqamətində konkret addımlar atılır, qeyd etdiyimiz kimi mərkəz yaradılır. Bəli. Həm ucuz başa gəlir, həm də qeyd etdiyimiz kimi həmin heyvanlar yerli şəraitə uyğunlaşır. Yerli şəraitə uyğunlaşır. Bir də xüsusi bir şey qeyd eləmək istəyirik ki, biz siz də qeyd elədiniz ki, 29.900 baş heyvan, bəli, damazlıq heyvan gətirilmişdi. Artıq respublikada bizə fermerlər tərəfindən müraciətlər olunur ki, artıq biz daxildən damazlıq heyvanlarının tədarükü prosesini başlayıda bilərik. Və biz aqrarizmə bu istiqamətdə fəaliyyətlərini davam etdirir və növbəti illərdə bəlkə də biz xaricə damazlıq heyvanların ixracı məsələsi prosesində gündəmdə ola bilər. Təbii ki, bu prosesdə heyvandarlıq üzrə ixtisaslaşan regionlar nəzərə alınır, bəli, və heyvanlar daha çox həmin regionlarda paylaşdırılır. Bəli. Biz qeyd etmək istəyirik ki, əsasən Samux rayonunda, Bərdə rayonunda burada böyük heyvandarlıq kompleksləri var idi ki, burdakı kifayət qədər böyükdülər, yəni 5000-ə yaxın başlığa qədər inkişaf etdirmək potensialı olan bir fermer sahələri
fermerlər mövcuddur. Bu istiqamətdə onların təşəbbüsləri kifayət qədər böyükdür ki, onlar damazlıq heyvanların istehsalına həyata keçirlər. Burada bir incə nüans var ki, biz artıq növbəti illərdə biz ana sürünün tərkibinin dəyişdirilməsi istiqamətdə fəaliyyəti göstərəcəyik. Biz damazlıq heyvanların südlü və ətli cinslərinin heyvanların damazlıq qismini bazarda daxili tədarüş proseslərini artıq potensialımız formalaşmışdır. 2009-cu ildən bu tərəfə qədər 11 il ərzində bu potensialı biz kifayət qədər formalaşdırmışıq artıq. Təbii ki, bu sahənin inkişafı çox mühüm önəm kəsb edir. Qeyd etdiyimiz kimi ərzaq təhlükəsizliyi baxımından, amma eyni zamanda Mirzə müəllim, bu sahənin inkişafı baxımından mühüm önəm kəsb edən məsələlərdən biri də kreditlərin ayrılmasıdır. Və mən bir rəqəmi səsləndirmək istərdim ki, İqtisadiyyat Nazirliyinin sahibkarlığa kömək milli fondu tərəfindən müasir cins heyvandarlıq kompleksinin yaradılmasına 111,7 milyon manat güzəştli kredit ayrılıb. Eyni zamanda İqtisadiyyat Nazirliyi tərəfindən 9 heyvandarlıq kompleksinin yaradılmasına ümumi dəyəri 68,4 milyon manat olan investisiya təşviqi sənədi verilib. Bax, bütün bu istiqamətlər də eyni qeyd etdiyimiz kimi həm aqrar sektorunun inkişafına təkan verir, eyni zamanda heyvandarlığın inkişafına təkan verir və bütünlükdə regional inkişaf deməkdir. Və bir qədər öncə Tahir müəllim də qeyd etdi, bütün bunlar vətəndaşı, yəni bölgədə yaşayan vətəndaşın işlə təmin olunması baxımından çox mühüm önəm kəsb edir. Hələ baxımlığın olmaması, ünvanlı sosial yardımdan asılılığın aradan qaldırılması, bax, bütün bu əslində qanunlu kompleks bir yanaşmadır. Sizin fikirlərinizə işləyir məsələlərlə bağlı. Təbii ki, çox sağ olun. Çox vacib bir məqamdır insanların, xüsusən regionlarda yaşayan insanların maliyyə çıxışının asanlaşdırılması. Bəli. Bu, təbii ki, müvafiq dövlət proqramları ilə, eyni zamanda da strateji yol xəritəsi ilə tənzimlənən bir məqamdır. Mən də qeyd etdiyiniz rəqəmlərə dəstək olaraq bildirmək istərdim ki, bizim xidmətdə olan maliyyə resursları vasitəsilə xidmətin fəaliyyət göstərdiyi, yəni kredit vermə fəaliyyəti ərzində təxminən 40 milyon manata yaxın vəsait fermerlərə heyvandarlığın inkişafı istiqamətində yönəldilməsi üçün güzəşli kreditlər verilib. Eyni zamanda bu ilin 3-cü rübə ərzində biz kənd təsərrüfatına ümumilikdə 2,5 milyon manatdan bir qədər artıq vəsait yönəltmişik güzəşli kredit olaraq və bunun da təxminən 1,5 milyon manatı heyvandarlıq istiqamətinə yönəldilmişdir. Təbii ki, bunlar daha çox komplekslər deyil, amma sahibkarların, yəni fermerlərin, kənd yerlərində yaşayan fermerlərin öz bizneslərinin dəstək olması üçün və daha çox insanlara əl çatan olması niyyəti ilə həyata keçirmişik. Nümunə üçün deyə bilərəm ki, burada Mirzə müəllim, yəni üzr istəyirəm, sahibkarların maraqları nəzərə alınırmı? Sırf kreditlərin yönəldilməsində sahibkarlar nə dərəcədə iş aparırlar? Çünki ilk növbədə iş onların üzərinə düşür. Onlar bu kreditdən istifadə edirlər. Təbii ki, qeyd etdiyimiz kimi bizdə bir çox hallarda bildiyiniz kimi güzəşli kreditlər sahibkarlara kommersiya bankları vasitəsilə verilir. İstər bizim xidmətin xətti ilə olsun, istər sahibkarlığa kömək milli fondu xətti ilə olan kreditlər idi. Bunlar istənilən halda kommersiya bankları vasitəsilə verilirdi. Təbii ki, burada da müəyyən çətinliklər mövcud idi sahibkarlar qarşısında. Bunlardan birisi o idi ki, kommersiya banklarının heç də hamısı bu sahədə fəaliyyət göstərmirdi. Bəli. Və yaxud həmən o kommersiya bankının fermerin yaşadığı rayonda filialları yox idi və s. Yəni, bu problemlər tamamilə öz həllini tapıb, artıq Respublikada ən geniş şəbəkəsi olan banklar vasitəsilə bu fəaliyyətlər həyata keçirilir və mən sizə qeyd edə bilərəm ki, bu il ərzində biz 23 rayonda yaşayan fermerə kreditlər vermişik, güzəşli kreditlər və eyni zamanda bir məsələni də müşahidə edirik ki, qeyd olunduğu kimi Azərbaycanda əhalinin təxminən 70% rayonlarda yaşayır və qeyd olunduğu kimi bu da çox vacib bir məsələ idi ki, insanlar üçün, fermerlər üçün kreditlər əl çatan olduğu da biz bir nəfərə, yəni bir borc alana düşən borcun həcminin aşağı düşməsini müşahidə etmiş oluruq və görürük ki, fermerlər daha çox bundan benefitlər götürə bilirlər, daha çox yararlana bilirlər. Və fermerlərin yəni, həmin o borcları qaytarılması prosesində hər hansı bir problem yoxdur mu? Qeyd edeyim ki,
bildiyiniz kimi bu gün fermerlərə kredit verildi, işte onlara müəyyən bir güzəşt müddət verilir ki, onlar öz belə deyək, fermer təsərrüfatlarını qursunlar, ondan artıq gəlir gətirməyə başlasınlar və ondan sonra eyni zamanda kənd təsərrüfatının digər sahələri, çünki kənd təsərrüfatı əsasən mövsümi işlər olur. Bəli. Bu baxımdan problemlər mövcuddur, yəni yetərincə problemlər mövcuddur, problemli kreditlər baxımından, yəni hətta mən deyə bilərdim ki, kreditlərin 40%-dən artığı problemli sahədədir, amma bunların heç də hamısı fermerlərin günahı ucubatından deyil. Mən deyə bilərdim ki, məsələn, müəyyən problemlər var digər sahələrdə, lisenziyası ləğv olunmuş banklar və s. Amma ümumən götürdükdə, bəli, insanlarda bir çox hallarda maliyyə savadlılığının olmaması və s. kimi bu kimi problemlərə gətirir, çıxarır və yaxud kreditlərin, bilirsiniz, kredit verildiyindən təxminən 2-3 ay sonra monitorinqlər həyata keçirilə bilir ki, o təyinatı üzrə istifadə olunur və yaxud yox. Amma bu halda da belə problemlər yaranır ki, o təyinatı üzrə istifadə eləməyib və yaxud fermer fəaliyyətinə yönəltməyib və s. Bu kimi problemlər var. Digər bir problem isə fermerlərin həmən o vəsaitləri ödəmək üçün öz kəndlərindən çıxıb rayon mərkəzlərinə, bank filiallarına yaxınlaşması məsələsidir ki, bir çox hallarda insanlar təsərrüfatlarını qoyub kənd yerlərindən ayrıla bilmirlər və s. Və bunun üçün də hazırda yəqin ki, ilin sonundan gecə olmayaraq tam elektronlaşmış bir innovativ bir sistem istifadəyə veriləcək. Harada ki, nəinki kredit borclarını ödəmək, eyni zamanda kredit üçün müraciət etmək, eyni zamanda hər hansı bir kəndli bir fermer təsərrüfatı ilə məşğul olmaq istəyirsə, o onlayn qaydada daxil olub, həmən o fermer təsərrüfatı haqqında, yəni tutaq ki, əkinçiliyi ilə məşğul olmaq istəyir, hansı rayondur, hansı əkinçiliyi ilə məşğul olmaq istəyir, nə qədər ərazidə, bunları qeyd edərək, həmən o biznesin rentabilliyi, yəni ona nə qədər mənfəətli olacağı haqqında məlumatları ani əldə edə biləcək. Və hansı müddət ərzində kredit ala biləcək fermer? Fermer, əgər onun biznesi bu sistem vasitəsindən təhlil olunarsa, o həmən sistemdən avtomatik olaraq müraciət edə bilər. Ümumiyyətlə, mən sizə deyim ki, bugünkü gün, əgər fermerin sənədləri, təbii ki, böyük problemlərdən biri girov məsələsidir. Qeyd etdiyim kimi, komersiya bankları bu riski götürmək istəmirlər. Etiraf edək ki, daha çox yerli, yəni regionlarda yaşayan sahibkarların üzləşdiyi ən böyük problemdir, girov məsələsi. Tamamilə razıyam. Bilirsiniz, əvvəllər bu problem daha çox idi. Çünki deyirdilər, bir çox banklar yalnız şəhər mərkəzində, yəni Bakı şəhərində və böyük şəhər mərkəzlərində girovlar istəyirlər. Amma deyə bilərəm ki, son müddətlər, son dövrlərdə bu problem demək olar ki, aradan qalxıb. Yəni, bir çox hallarda artıq rayon mərkəzlərində, kəndlərində də girovlar qəbul olunur vətəndaşlardan. Amma istək ondan ibarətdir ki, girov məsələsi ilə bağlı, təbii ki, biz komersiya banklarına fəaliyyət göstəririk, bu problemlər olmasın. Yəni, əgər fermerin sualınıza qayıtsaq, bütün sənədləri qaydasındadırsa, bugünkü gün onlar təxminən müraciət etdiklərindən bir həftə ərzində kredit əldə edə bilirlər komersiya qurumları vasitəsinə, yəni bizim xəttimizlə. Bank bizə müraciət etdikdə xidmətə və bizim o kredit xəttini aktivləşdirməyimiz bir iş günü müddətində baş tutur, yəni bundan uzun müddət deyil. Eyni zamanda sənədlərin sayı əsaslı şəkildə aşağı indirilib, 20-dən təxminən 4-5 sənədə qədər sayı azaldılıb ki, yəni onlar üçün çətin olmasın, onlar üçün əlçatan olsun. Yəni, bunları nəzərə alaraq, eyni zamanda qeyd etdiyim o innovativ alətləri nəzərə alaraq, düşünür ki, gələcəkdə banklar bu sistem vasitəsindən, fermerlər bu sistem vasitəsindən birbaşa olaraq banklara müraciət edə biləcəklər. Hər halda, yəni sistem işləyir, fəaliyyət göstərir. Faktik olaraq, hər hansı bir sahibkar və yaxud da fermer və yaxud da kənd adamı birbaşa olaraq müraciət etməklə öz ixtisasına mı uyğun, öz istiqamətinə mi uyğun, lazım olan krediti əldə edir və öz biznesini qura bilir. Bilir. Və yəni, bunun üçün kifayət qədər imkanlar var və siz qeyd etdiyiniz onlayn sistem işə düşəndən sonra burada həm şəffaflıq yaranacaq, həm operativlik yaranacaq, həm də əlçatanlıq daha da artacaq. Biz yenə də kredit məsələsinə qayıdacaq, çünki, yenə deyirəm, aqrar sektorda əsas istiqamətlərdən biri məhz kreditdir. Mən istərdim ki, Şəbnəm xanım, sizin fikirlərinizi eşidə, nə ilə bağlı? Yəni, bugün cənab prezident iqtisadiyyatın bütün sahələrində, xüsusən də qeyri-neft sektorunda və qeyri-neft sektorunun əsas qolu olan aqrar sektorda innovasiyaların tətbiqi məsələsində çox həssas yanaşır. Və elə, demək, Şamaxıya səfəri çərçivəsində dövlət başçısı Şirvan Şərabları MMC-nin üzümçülük və şərabçılıq kompleksinin açılışına iştirak etdi və həmin açılışda dövlət başçısı bildirdi ki, bu kompleks fransız texnologiyaları ilə işləyən zavoddur.
Burada ən müasir avadanlıq quraşdırılıb, burada istehsal olunan ixrac yönündə şərablar Azərbaycanın ixrac potensialını artıracaq. Bu yalnız bir nümunədir. Amma qeyd etdiyimiz kimi, ümumilikdə dövlət başçısının qarşıya qoyduğu əsas hədəflərdən biri və bəlkə də birincisi innovasiyalardan aqrar sektorda istifadə etməkdir. Nəyə görə? Çünki innovasiyalar həm təbii ki, keyfiyyətə təsir göstərir, eyni zamanda qiymətə təsir göstərir. Bax, bugün aqrar sektorun, siz Kənd Təsərrüfatı Nazirliyinin bu istiqaməti üzrə bir mütəxəssisiniz, sırf innovasiyalardan istifadə etməsi, istifadə olunması və yaxud da innovasiyaların aqrar sektora inteqrasiyası prosesi necə aparılır? Bu istiqamətdə sizin fikirlərinizi eşidək. Aydındır, çox sağ olun, çox maraqlı məqama toxundunuz. Ümumiyyətlə, innovasiyaların və yeni texnologiyaların bütün sahələrə tətbiqinin əhəmiyyətini Cənab Prezidentimiz dəfələrdən çıxışlarında vurğulamışdı və kənd təsərrüfatında ümumiyyətlə innovasiyaların tətbiqi və yeni texnologiyaların tətbiqinin əhəmiyyəti ilə bağlı ən son çıxışı Nazir Kabinetinin birinci yarısının sosial-iqtisadi yekunlarına dair iclasında o, bu sahədə ümumiyyətlə aqrar sahənin gələcək inkişaf potensialında innovasiyaların birbaşa tətbiqinin əhəmiyyətini xüsusi önə çəkdi və bu sahədə onun yanaşması, bir daha onu göstərdi ki, bizim indiki tutduğumuz fəaliyyət, yəni istiqaməti çox doğru seçilmişdi və ümumiyyətlə nəyə görə bu çağırış oldu? Aqrar sahədə innovasiyaların tətbiqi bizim ölkənin inkişaf trendlərindən qaynaqlanmaqdan əlavə, həm də dünyada olan çağırışlardan doğmuşdu. Tələbdir artıq və bu artıq sahəvi xarakter daşımır. Yəni, innovasiyalar artıq hər yerdədir. Yəni, bu artıq təhsildə, səhiyyədə, kənd təsərrüfatını vurğuladığımız artıq innovasiyalar və yeni texnologiyalar sahə olmaqdan çıxıb. Artıq innovasiyalar bizim həyatımızı rahatlaşdıran, bizim həyatımızı şəffaflaşdıran, resurslara əlçatanlığı təmin edən daha çox bir alət kimi çıxış edir. Və nəyə görə də ölkənin iqtisadiyyatının artıq vurğulandığı kimi əksas inkişaf potensialı olan sahə bu proseslərdən kənarda qalsın. Ona görəndə bunun birbaşa fəaliyyətimizə təsirini vurğulamaq üçün Cənab Nazir İnam Kərimov nazir təyin olunduğu gün verdiyi kimi sahibədə əsas aqrar inkişafı üç təməl prinsipini açıqlamışdı. Artıq siz onları vurğuladınız. Biri fermerə əlçatanlıq, yaxınlıq, ikinci şəffaflıq və üçüncü əsas təməl prinsip sütun innovasiyaların tətbiqidir. Burada sual yarana bilər ki, nəyə görə innovasiyalar bu qədər əhəmiyyətlidir? Yəni, orada sizin vurğuladığınız məqamlardan dolayı bir neçə məsələlər də var. İnnovasiyalar ümumiyyətlə təcrübədə aqrar sahənin məhsuldarlığını dəfələrlə artırır. Belə ki, innovasiyadan əvvəlki kənd təsərrüfatı ekstensiv metodlarla daha çox bioloji amillərdən asılı idisə dünən. Bugün artıq öz təsərrüfatlarında innovasiyalar, yeni texnoloji həllər tətbiq etmiş təsərrüfat subyektlərinin məhsuldarlığı bir neçə dəfələrlə, yəni bu artıq sübut olunmuş bir tendensiyadır, dəfələrlə artır. Və bugün biz intensiv metodu seçmişik. Bəli, biz yəni artıq daha az ərazi və daha bol məhsul. Bəli, artıq bioloji ənənəvi kənd təsərrüfatı yəni yanaşmasından əks olaraq bioloji amillərdən daha az asılı olan əqli mülkiyyət, daha çox əqli yanaşma, əqli potensialın təsərrüfata tətbiqi yolu ilə biz məhsuldarlığın inkişafını artırmağı düşünürük. Burada təkcə bu məhsuldarlığın inkişaf dinamikasını belə deyək də sayı artırmır. Eyni zamanda biz məhsuldarlığın keyfiyyətinə də təsir edirik. Çünki çox primitiv bir misal vermək istəyirəm. Ənənəvi qaydada fermer öz təsərrüfatında bilməyərəkdən bütün sahəyə pestisidlər və yaxud gübrələr tökürdüsə, belə deyək. Amma artıq ağıllı, innovativ həllərlə o, belə deyək də, ağıllı kameralarla, məsəl üçün, dronlarla müəyyən edir ki, məsələn, hansı sahənin gübrələrə ehtiyacı var. Yəni, hansı sahənin zərər vericilərdən qorulmasına ehtiyacı var. Amma Şəhman xan, burada belə bir problem var, çox üzr istəyirəm. Yəni, siz ümumiyyətlə bax danışdınız, məlumat verdiniz və sahibkarlar üçün də bu maraqlıdır. Çox önəmli məqama toxundunuz. Amma etiraf edək ki, sahibkar çox zaman müəyyən maddi xərc çəkməsin deyə innovasiyalardan istifadə etmir. Bax, sahibkarların innovasiyalardan istifadə etməsi və ümumiyyətlə müasir dövrün texnologiyaların yararlanması istiqamətində nazirlik hansı addımları atır? Nə kimi təbliğat xarakterli, maarifləndirmə xarakterli işlər görürsünüz?
Adin, mən sizin sualınıza qayıdacağım. Sadəcə, innovasiyalar nəyə görə önəmlidir sualın cavabı? Əslində, sahibkarlar. Sahibkarlar hətta bizim innovasiya ekosistemində sadəcə bir iştirakçıdır. Çünki burada innovasiyaların əsas auditoriyası fermerlərlə təsərrüfat subyektlərdir. Sahibkarlar da və eyni zamanda biri təsərrüfat subyektlərdir. Bizə bu prosesdə əsas iştirakçı kimi çıxış edirlər. Və məhsulun keyfiyyətinə bu bir başa təsir edir. Hansı ki, biz daha sağlam, daha orqanik, yəni ki, daha az bir təsərrüfatda, daha keyfiyyətli və daha məhsuldar bir yəni, yanaşma tətbiq edirik. Və digər məsələ, ən önəmli məsələ, hal-hazırda dünyanın əsas çağırışı olan ekoloji yaşam və daha sağlam həyat tərzi. Hansı ki, yəni innovasiyaların tətbiqi ilə biz ətraf mühiti belə deyək də, mühafizə etmiş oluruq və ətraf mühitə zərərləri birbaşa azaldırıq. Bununla bağlı ümumiyyətlə innovasiyaların əhəmiyyəti hansı ki, artıq dəfələrlə cənab prezidentin və cənab nazirin çıxışlarına vurğulanmış bioloji amillərdən asılılığı ənənəvi metodlardan imtinanı öz təsərrüfatlarında tətbiq etmiş ölkələrin nümunəsinə baxsaq, hansı ki, İsrail ölkəsi öz bioloji resurslarına görə və coğrafi resurslarına görə heç də kənd təsərrüfatı üçün ideal ölkə deyil. Amma son dövrlər İsrailin kənd təsərrüfatı sayəsində inkişaf tempi həqiqətən təəccübləndirə bilmir. Çünki İsrail nəinki innovasiyaların tətbiqi yolu ilə, nəinki iqtisadi kənd təsərrüfatının sayəsində ciddi yəni inkişafa səbəb olub, öz istehlakının 70%-ni özü ödəyir və üstəlik Avropa üçün çox ciddi ixracatçı ölkə kimi göstərir. Nəyin hesabını innovasiyaların tətbiqi? Çünki İsrail belə deyək, ölkəsi resurslar baxımından çox qısıtlı və daha az resurslara malik ölkə. İnnovasiyaları tətbiq edərək birbaşa bunun ən bariz nümunəsi kimi. Niderland öz ölkəsi Amerikadan, ABŞ-dan 270 dəfə kiçik olmasına baxmayaraq, ABŞ-dan sonra dünyanın ikinci belə deyək, kənd təsərrüfatı ölkəsidir. Nəyin hesabına? Ağıllı yanaşmalar. Və burada da hər iki adını çəkdiyim dövlət sizin sonuncu verdiyiniz suala belə deyək, cavab olaraq öz təsərrüfatlarında ağıllı texnologiyaları tətbiq edən sahibkarlara, təsərrüfat subyektlərinə mexanizmlər, simulaşdırıcı mexanizmlər, alətlərlə bağlı müəyyən mexanizmlər işləmə. Yox, biz nə etmişik? Nə edə bilmişik? Biz bu axırıncı çağırışlardan sonra başlamışıq bu sahədə ən yaxşı nümunələri araşdırmağa və baxmağa ki, bizim reallıqlarda, çünki hər ölkənin özünün spesifik imkanları və resursları var və öz ölkəmizin resursları nəzərə alaraq, bu dünyada olan ən yaxşı nümunələri lokallaşdıraraq, daxili mexanizmləri hazırlamağa, hansı ki, mən istərdim daha geniş məlumat vermək sonra. Bununla bağlı əsas mexanizmlər infrastruktur amilləri olacaq ilkin kontekstdə. Çünki innovasiyaların tətbiqi birinci yerlərdən başlayır və infrastruktur amillərindən başlayır. Burada ağıllı kənd konsepsiyalarından tutmuş, ağıllı aqribotların təsərrüfatlara gətirilməsi, hansı ki, insan əməyindən istifadəni, məsəl üçün, son hadisələr göstərdi ki, insanlar daha az həssas yanaşırlar bəzi zərər edicilərinin istifadəyə. Onların qorunması kontekstində yeni aqrotexniki həllərin gətirilməsi. Və bu kontekstdə biz indi istəyirik planlaşdırmaq ki, ağıllı kəndlərdən, ağıllı kənd konsepsiyasını işləyək və eyni zamanda aqribotlardan istifadə. Və belə deyək də, amillər genişdir, infrastruktur, insan. Planlar çoxdur. Planlar çoxdur və mən daha sonra daha detallı hər birinə bağlı məlumat verəcəm. Amma bir məqamı dediniz, ağıllı kənd. Mən bu barədə sizin fikirlərinizi və eyni zamanda Mirzə müəllimin fikirlərini soruşacağam. Amma istərdim Tahir müəllim sözü sizə verək. Yəni, regional siyasətdən biz danışırıqsa, əlbəttə çox mühüm məqamlardan biri, çox mühüm istiqamətlərdən bir ondan ibarətdir ki, Azərbaycan dövləti faktiki hər bir bölgəyə xarakterik xüsusiyyətlərindən, yəni həmin bölgənin hansı sahə üzrə ixtisaslaşmasından çıxış edərək addım atır. Məsələn, cənab prezident Şamaxıda olarkən bu məqamı xüsusi qeyd etdi. Məsələn, bildirdi ki, Şamaxı rayonu ənənəvi üzümçülük diyarıdır və burada üzümçülüyün çox böyük ənənələri var. Sovet dövründə də Ulu Öndər Heydər Əliyev dəfələrlə Şamaxı rayonunda olmuşdu. Üzümçülüklə bağlı lazımi tapşırıqlar, göstərişlər verilmişdi. Və o vaxtın Azərbaycanda 2 milyon ton üzüm yığılırdı. Ondan sonra əfsuslar olsun ki, üzüm bağları qırıldı və üzümçülüyü biz demək olar ki, itirdik. İndi isə bərpa edirik. Yəni biz
yalnız indi Şamaxını qeyd edirik, amma eyni zamanda Cənab Prezident müxtəlif rayonlarda olarkən həmin rayonun qeyd etdiyimiz kimi xarakterik xüsusiyyətindən çıxış edərək konkret göstərişlər verir, yeni mərkəzlər tikirir və s. və ilaxır. Bax, bu yanaşmanın özü regional siyasətdə, regional inkişaf konsepsiyasında nə dərəcədə mühüm önəm kəsb edir? Yürüşüm, bu kifayət qədər maraqlı sualdır və maraqlı bir istiqamətdir. Mən düşünürəm ki, bu qoyduğunuz məsələ bugün Azərbaycanda regional inkişafda və innovativ inkişafda qarşıya duran ən böyük çağırışlardan biridir. Ümumiyyətlə, Azərbaycan regionlarının inkişafı bir neçə istiqamətdə gedir. Biz dövlət proqramına fikir versək, birinci istiqamətlərindən biri infrastrukturun tamamilə yenilənməsidir. Bəli. Yəni, bu yollardır, qazlaşdırmadır, elektrikdir. İkinci istiqamət əhalinin sosial şəraitinin daha da yaxşılaşmasıdır. Bunlar məktəblər yeni tikilir, xəstəxanalar yeni açılır, eyni zamanda digər məsələlərə xüsusi qiymət fikir verilir. Üçüncü istiqamətlərdən biri müxtəlif regionlarda sənaye məhəllələrinin, sənaye parklarının, aqroparkların yaradılmasıdır. Bu il bildiyiniz kimi 14-cü aqropark, yəni cəmi 45 olacaq artıq istifadəyə verildi. Bəli. Bu daha çox sənayeləşmə və artıq istehsalın ikinci bir üst bir formasının yaradılmasıdır. Təbii ki, bütün bunların hamısının əsasında düzgün ixtisaslaşma, düzgün istiqamətdə qərarların verilməsi durur. Azərbaycanda ixtisaslaşma indiyə qədər iki istiqamətdə daha çox aparılır. Birincisi, ənənələrə söykənən ixtisaslaşma. Yəni, bayaq siz qeyd etdiniz, Ulu Öndər Heydərliyevin dövründə Azərbaycanda 70-ci, 80-ci illərdə kənd təsərrüfatının istehsalına bağlı kifayət qədər yüksək məhsuldarlıq və yüksək rəqəmlər mövcud olmuşdur. Üzümçülükdə, pambıqçılıqda, demək olar, bütün sahədə, hər bir sahədə. Təbii ki, bu bizim üçün bir ənənəvi bir əsaslanmadır. Yəni, bizdə belə bir informasiyalar var ki, Azərbaycanda bizdə bu rəqəmlər olub, biz buna çatmışıq və indi artıq müasir texnologiya istifadə etməklə bundan da daha çoxuna çatmaq mümkündür. Biz buna ənənəvi yanaşma deyirik. İkinci bir istiqamət bayaq da burada qeyd olundu, innovasiya və texnologiyaya əsaslanan daha dərin tədqiqatlar aparmaqla ixtisaslaşmanın daha üst bir formasına aparılmasıdır. Çünki bugün artıq dünyada yeni bitki formaları var, bildiyiniz kimi həm genləri ilə oynanılmış, həm eyni zamanda yeni heyvanlarlıq məhsulundan bağlı yeni cinslər var. Yəni artıq elmin yeni yanaşması bunu tələb edir ki, ixtisaslaşmada daha çox təbii amillərdən, daha çox texnologiyaya üstünlük verir. Çünki bugün siz bayaq Şəbnəm xanım qeyd etdi, siz İsrailin ərazisində fikir versəniz, iqlim şəraitində fikir versəniz, yəni normal təbii ixtisaslaşma ilə orada tutaq ki, pomidor bitməməlidir. Su resursu yoxdur faktiki yoxdur, olaraq. Amma texnologiya imkan verir ki, yəni istənilən halda bugün İsrail Avropa Birliyinin bazarında təxminən 17%-lik ixrac payına malikdir kənd təsərrüfatı məhsulları üzrə. Yəni bütün bunlar əslində ixtisaslaşmanı tələb edir. Burada da kifayət qədər mühüm bir məsələ var. Bugün Azərbaycanın iqtisadi strukturları qarşısında dövlət başçısı tərəfindən qoyulmuş mühüm bir tapşırıq var. Bu nədən ibarətdir? Yəni birincisi boş torpaqlar qalmamalıdır, əkilməlidir hamısı. İkincisi istehsal artmalıdır. Üçüncüsü yeni işlər açılmalıdır, dördüncüsü ixrac olunmalıdır. Bütün bu dediyimiz məsələlərin hər biri sonda bizi inkişaf etmiş bazarlara malik olan dövlətlərlə rəqabət üz-üzə qoyur. Çünki biz istənilən halda məhsullarımı Rusiyada satdığımız zaman, qeyri-ənənəvi yaxın şərq bazarına getdiyimiz zaman və yaxud da ki, Almaniya, Fransa ilə danışıqlarda Azərbaycan qeyri-neft sektoru məhsullarını Avropa Birliyinin ixracı ilə bağlı bildiyiniz kimi planlarımız var. Yəni biz istənilən halda o istiqamətdə Hollandiya ilə, Almaniya ilə, Fransa ilə, İsrail ilə və yaxud da ki, eyni zamanda götürsək Rusiya bazarında digər ölkələrlə rəqabət aparmaq məcburiyyətindəyik. Və bu rəqabət bizi istənilən halda birinci əmək məhsullarının artırmağı tələb edir. İkinci, hökmən istənilən halda innovasiyaları cəlb olmağı tələb edir. Üçüncüsü, dəqiq elmi tədqiqatlara əsaslanan ixtisaslaşmanı tələb edir. Çünki biz istənilən halda Azərbaycanın bir tərəfdən üstünlüyü, digər tərəfdən kifayət qədər mürəkkəb coğrafi iqlim şəraiti yaradır. Yəni, biz bir tərəfdən deyirik ki, təbii ki, bizim subtropikdən başlamış dağlıq əraziyə qədər çox zəngin bizim təbiətimiz var. Amma bu zəngin təbiət eyni zamanda bizə daha dərin tədqiqatda aparmaq üçün məcbur edir. Çünki bugün məsəl üçün fındığı salyanda isək, həmin məhsuldarlığı Oğuzdakını qədər ala bilmərik. Yəni, bu bir təbii istənilən halda tədqiqatlardır. Mən bildiyimə görə Kənd Təsərrüfatı Nazirliyi tərkibində də elmi tədqiqatlarla Maricənab Rezin Fərmanlı xüsusi bir mərkəz yaranıb. Mən düşünürəm ki, bugün Azərbaycanda regionların inkişafında indiyə qədər görülən işi daha da dinamikləşdirmək üçün bizim tamamilə yeni yanaşmalarla yanaşı çox ciddi elmi tədqiqatlara və elmi əsaslara yanaşan yeni innovativ qərarlara çox böyük ehtiyacımız var. Yəni, elm tutumlu iqtisadiyyat, elm tutumlu aqrar sektor. Cənab Prezident dəfələrlə bu məqamı tutumlu. Dəfələrlə Cənab Prezident vurğuluyor, eyni zamanda texnologiyaların gətir. Əslində, bayaq siz qeyd etdiniz, Şamaxıda açılışda Cənab Prezidentin qeyd elədiyi kimi, yəni şərab zavodunda yeni texnologiyanın tətbiqi, əsas məqsəd təbii ki, Azərbaycan şəraplarının ixraca yönəlməsini təmin etməkdir. Çünki bizim şəraplar xaricdə məhz həmin fransız texnologiyaları və yaxud da ki, həmin İtaliya texnologiyaları şəraplarla üzbəyüz gəlir. Məhz bunu artıq bu rəqabətdə qalib gəlmək üçün Azərbaycan hökmən innovativ yeniliklər, texnologiyalar və məhsullarının artırmasından bağlı xüsusi düşünürəm yanaşmaya ehtiyac var ki, biz bunu yanaşmanın elementlərini artıq görürük. Həm ölkə prezidenti tərəfindən verilən fərmanlarda, həm qəbul olunan dövlət proqramında, həm də düşünürəm ki, həm
Kənd Təsərrüfatı və İqtisadiyyat Nazirliyinin yanaşmalarında bu yeniliklər daha çox üstünlüyü təşkil etməyə başlamışdır. Məsələn, Tahir müəllim, tam əmri ilə söyləmək olar ki, məsələn, bax, Azərbaycan tərəvəzlərini götürək və yaxud da eləcə də qeyd etdiyiniz kimi Azərbaycan şərablarını götürək, yəni müxtəlif bitkilərdən aldığımız məhsulları götürək. Xarici bazarda həmin məhsullar sözün həqiqi mənasında rəqabət qabiliyyətli məhsullardır və seçilir öz tamına görə, öz genetik tərkibinə görə, təmizliyinə görə. Bizdə bu potensial var və dövlət başçının bu gün qarşıya qoyduğu və müvafiq dövlət orqanlarına verdiyi tapşırığın əsas istiqaməti odur ki, bu potensialdan maksimum istifadə etmək lazımdır və onu xarici bazara çıxartmaqla Made in Azerbaijan brendini uğurla təbliğ etməliyik. Bizim kifayət qədər imkanlarımız var. Yəni bu gün baxsaq, mən bir neçə faktoru xüsusi qeyd etmək istəyərdim. Birinci, qonşu ölkələrlə Azərbaycanın çox yüksək səviyyədə siyasi əlaqələri mövcuddur. Bugün istənilən halda iqtisadi münasibətlərin qurulmasında siyasi münasibətlər həlledici rol oynayır. Həm kvotaların alınmasında, həm bazara daxil olmaqda. İkinci bir tərəfdən Azərbaycanın bugün çox uyğun nəqliyyat infrastrukturu var. Yəni Bakı-Tbilisi Qars dəmir yolunun açılması ilə Azərbaycan sahibkarları çox ucuz, eyni zamanda daha qısa bir müddətə öz məhsullarını xarici ixrac etməyə imkanları yaradır. Çünki nəqliyyat amili məhsulun maya dəyərində təxminən 11-17%-ə qədər rol oynaya bilir ki, bu kifayət qədər böyük problemdir. Üçüncü bir tərəfdən bugün Azərbaycanda tətbiq olunan dövlət dəstəyi sistemi, yəni mən düşünürəm ki, yaxın qonşu ölkələrin heç birində bu qədər belə bir dəstək yoxdur. Həm təsəvvür edin ki, istehsalından tutmuş məhsulun satılmasına qədər, hətta xaricdə onun reklamı və marketinqin aparılmasına qədər Azərbaycanda dövlət dəstəyi mövcuddur ki, bu dəstək məhz bütün sahibkarlara düşünürəm ki, əlahiyyətdə bir imkan yaranır. Məhz bütün bu dediyimiz amilləri əlavə etsək ki, Azərbaycan meyvə tərəvəzinin özünün ənənəvi şəkildə, mən deyərdim, bir avtoriteti var, yəni bir brendi var əslində bugün. Siz fikir versəniz, Rusiya telekanallarına gedən reklamlarda konkret Azərbaycan markası yox, məhz Azərbaycanda istehsal olunmuq, olunması reklam olunur ki, bu demək ki, Azərbaycan ölkəsinin özünün bir brend kimi artıq tanımağa başlayır ki, düşünürəm ki, bu kifayət qədər böyük bir üstünlüyüdür. Amma bu üstünlüyü getdikcə daha çox innovativ və texnoloji bir üstünlüyə çevirmək məcburiyyətindəyik. Çünki bizim texnologiya bugün durmadan inkişaf edir. Bugün siz fikir versəniz, məsələn, Fransanın kənd təsərrüfatı məhsulu ixracında təxminən 58%-i emal sənayesinin məhsulları tutur. Yəni biz bugün düşünürəm ki, meyvə tərəvəz ixracı ilə yanaşı, getdikdə daha çox emal sənayesi, məhz aqroparkların açılması bu məqsədə xidmət edir. Yəni, yeni dəyər yaradan daha yüksək dəyərli məhsulların istehsalı üçün getdikdə daha çox iş görüləcəkdir. Yəni, ilkin məhsulun emal olunması və bazara çıxarılması. Təbii ki, bu eyni zamanda həm işçi qüvvəsi deməkdir, həm də eyni zamanda məhsulu təbii ki, gəlirini artırır. Və istərdim ki, Seymur müəllim, bax, Tahir müəllim bir neçə dəfə yəni texnoloji imkanlara toxundu. Biz bir qədər öncə aqrolizinqin heyvandarlığın inkişafı baxımından əhəmiyyəti barədə fikir mübadiləsi apardıq. Amma aqrolizinq eyni zamanda kənd təsərrüfatı, aqrar sektorun texnologiyalarda təmin olunması baxımından çox mühüm, önəm kəsb edən bir qurumdur. Bu istiqamətdə öz siyasətini qurub və bu yaxınlarda, yəni səhv etməyimiz fevral ayında cənab prezident sərəncam imzaladı və həmin sərəncamdan irəli gələrək taxılçılıqdır, pambıqçılıq, çəltikçilik, çayçılıq, bağçılıq kimi ənənəvi sahələri inkişaf etdirmək üçün istehsalçıların texnika ilə təmin olunması məqsədi ilə dövlət büdcəsindən 160 milyon manat vəsait ayrıldı Aqrolizinq Asiq Səhmdar Cəmiyyətinə. Ümumiyyətlə, bax, bugün sahibkarın və fermerin texnika ilə təmin olunması istiqamətində vəziyyət necədir? Bu barədə sizin fikirlərinizə eşidək. Bu barədə sizin fikirlərinizə daha bir xronoloji bir əvvələ getmək istəyirik ki, ümumiyyətlə, aqrolizinqin yaradılmasının əsas səbəbi ondan ibarətdir ki, kənd təsərrüfatı sahəsində dövlətin dəstəyini birbaşa həyata keçirmək istiqamətində Cənab Prezidentin təşəbbüsü ilə 2004-cü ildə yaradılmışdı. Sırf aqrolizinqin yaradılmasının təyinatı o istiqamətdə olmuşdu. Aqrolizinq yaradıldıqdan sonra bu günə qədər, 2018-ci ilə qədər 43 min texnika və texnoloji avadanlıq alınaraq respublika ərazisində gətirilmişdir və onlardan 30 minə yaxını artıq lizingə verilmişdir. Bəzi yerdə qalanlarsa 44 rayon üzrə yerləşən aqrolizinqin servislərindən paylanmışdır və birbaşa aqrolizinqin həyata keçirməsinin təminatını həyata keçirdir. Biz bir daha sizin dediyiniz məsələlərlə vurgulamaq istəyirik ki, biz həm innovasiyalar sahəsində, həm də müasir texnologiyaların respublikanın gətirməsi istiqamətində öncülük edirik. Bu istiqamətdə də siz qeyd etdiyiniz bu 160 milyon dövlət vəsaitinin arınması istiqamətində də bu il ərzində 5900 texnikanın alınması istiqamətində satılma həyata keçirilir və müqavilələr bağlanmışdır və bunda ilin sonuna qədər gətirilməsi həyata keçiriləcəkdir. Biz niyə görə dövlət bu istiqamətdə hansı siyasət həyata keçirir sualında daha detallı cavab vermək istəyir ki, bu istiqamətdə çox yaxşı bir şərait var. Leasing, bilirsiniz, icra mənasını verir. Biz birbaşa olaraq fəaliyyətimizin əsas istiqamətini kəndlilərə və fermerlərə və böyük sahibkarlara dəstək göstərmək üçün və
kənd təsərrüfatı texnikasından təminatını həyata keçirmək üçün istiqamətində fəaliyyət göstəririk. Və burada müvafiq Nazirlər Kabinetinin qərarları var ki, bu qərarlar da birbaşa olaraq 10% ilkin ödənişi həyata keçirmək qismində və sonraki 20% ödəniş etdikdən sonra dövlət 40% texnikaya güzəşdinin tətbiq olmasını həyata keçirir. Bu birbaşa onun göstəricisi ki, dövlət kifayət qədər texnikanın təmin olunması və fermerlərin həmin texnikalarda, müasir texnikalardan istifadəsini təmin etmək baxımından çox əlverişli şərait yaradılmışdır. Bu istiqamətdə siz qeyd etdiniz, çəlçilik, çayçılıq və tütünçülük və digər istiqamətdə müxtəlif ən müasir texnologiyaların alınaraq respublikaya gətirməsini təmin etmişdir. Ən əsas pambıqçılıq. Biz pambıqçılıq istiqamətində qeyd eləmək istəyirik. Biz də pambıqçılıq istiqamətində xüsusi dəstək göstəririk. Biz də Respublikanın 18 rayonunda xüsusi agrar servislərin vasitəsilə agrotexniki qulluqlar həyata keçiririk. Onlar birbaşa olaraq fermerlərə müqavilə əsasında xidmət göstərdilər ki, birbaşa olaraq da onlar da məhsulu aldıqdan sonra ödənişi həyata keçirdilər. Bu da birbaşa olaraq onlara maliyyə qısıtlığını da aradan qaldırır ki, birbaşa olaraq məhsuldarlığın dağıtılması istiqamətində dəstək göstəririk. Biz eyni zamanda pestisidlərlə bağlı da kifayət qədər dəstək göstəririk və eyni şərtlər altında. Mən inanıram ki, bu istiqamətdə qoyulan bu dövlət investisiyası öz əhəmiyyətini gələcəkdə məhsuldarlıqla kifayət qədər göstərəcək. Çünki qarşı yeni hədəflər qoyulur, yeni vəzifələr qoyulur və aqrar sektorun müxtəlif sahələr üzrə inkişaf strategiyası var. Məhsuldarlığın göstəricisi kifayət qədər yüksəkdir. Yəni, biz çalışırıq ki, bir qədər öncə qeyd etdiyimiz kimi, ən azı Sovet İttifaqı dönəmində əldə etdiyimiz məhsuldarlığı geri qaytaraq. Cənab Prezidentin qarşıya qoyduğu hədəf budur. Və bu hədəfə çatmaq üçün də ən mühüm məsələlərdən biri məhz texnikadır. Fermerin, sahibkarın texnikaya təmin olması. Texnikayla təmin olunmaqdan başqa da texnoloji avadanlıqlar da burada xüsusi kəsb edir. Biz əlavə dəyər qatmaqla məhsulun satışını yüksək səviyyə gətirmək üçün və bazarlara təmin olmasını həyata keçirmək üçün agrolizing də öz dəstəyini göstərdi. Bu istiqamətdə və müxtəlif kənd təsərrüfatı avadanlıqların həyata keçirməsini dəstəyini göstərdi. Bax, o avadanlıqların yəni necə istifadə olunması ilə bağlı sahibkarlara müəyyən dərslər mi deyə və yaxud təlimlər mi keçirilirmi? Çünki ən müasir avadanlıqlar gətirilir və məqsəd bu avadanlıqlardan maksimum uzun bir dövrəcini istifadə etməkdir. Bu da ilk növbədə sahibkarın üzərində düşən bir məsuliyyətdir. Çox yaxşı bir məqama vurğuladınız siz. Biz bununla bağlı mühitədə əvvəlcədən analizlər aparan vaxtı belə bir proseslə qarşılaşdıq ki, müasir texnologiyaların gətirilməsi və o texnologiyalardan istifadə olunması məsələsi böyük problemlərlə üzləşir. Çünki bu istiqamətdə ən müasir texnologiyalar həmin xarici ölkələrdə spesifikləşmiş xüsusi mexanizatorlar tərəfindən həyata keçirilir və onunla birbaşa o təlimlərin həyata keçirilir. Biz də onun satın almasını həyata keçirdiyimiz zaman bu leasingə verdiyimiz təqdirdə belə onların istifadəsində kifayət qədər problemlər yaranırdı və onların tez sıradan çıxarılmasına gətirib çıxardırdı. Biz bütün bu riskləri analiz edərəkdən bəlirli bir satın alma prosesində həmin şirkətlər üzərinə öhdəliklər qoymağa başladıq ki, onlar da birbaşa olaraq həmin müddət ərzində aldığımız texnikanın sayı qədər mexanizatorların yetişdirilməsi istiqamətində fəaliyyət göstərdilər və onların sertifikatlaşmasını təmin edirlər və bu istiqamətdə də fəaliyyətlər mütəmadi olaraq davam etdirəcək. Təşəkkür edirəm. Mirzə müəllim, bir qədər öncə Şəbnəm xanım çox maraqlı bir söz, yəni ifadə işlətdi. Ağıllı kənd. Yəni bu etiraf edək ki, sən şəxsən mənim üçün yeni bir ifadədir, yeni bir yanaşma. Nədir bu ağıllı kənd və onun istiqaməti necə yəni həyata keçiriləcək, necə tənzimlənəcək? İstərdik bu məsələni bir açaq. Bildiyimiz kimi, artıq qeyd olunduğu kimi, qarşımızda duran əsas vəzifələrdən biri kənd təsərrüfatı sahəsini yüksək texnoloji sahəyə çevirməkdir. Bəli. Bu, aydın bir hədəfdir və hörmətli millət vəkilimiz tərəfindən də qeyd olunduğu kimi, bu sahədə cənab prezidentin artıq, belə deyək, Aqrar Tədqiqatlar Mərkəzi, Aqrar Elm və İnnovasiyalar Mərkəzinin təsis olması haqqında sərəncamları da var. Ümumiyyətlə, kənd təsərrüfatı dedikdə, bayaq da qeyd etdi. Kənd təsərrüfatı təbii ki, insanlar adından da göründüyü kimi kənd yerlərində yaşayan insanların məşğul olduğu fəaliyyət istiqamətidir. Biz də Kənd Təsərrüfatı Nazirliyi olaraq, yəni fəaliyyəti iki yerə bölsək, birincisi aqrar sahənin inkişafıdır, yəni təsərrüfatın inkişafıdır, eyni zamanda da kənd yerlərinin inkişafıdır, yəni kənddə yaşayan əhalinin inkişafıdır. Ümumiyyətlə, bir az geriyə qayıtsaq, 2005-ci ildən təməli qoyulmuş, belə deyək, ümumilli liderimiz tərəfindən təməli qoyulmuş bir layihə var, hansı 2005-ci ildən öz fəaliyyətini başlayıb. Bu, Azərbaycan kənd investisiya layihəsidir, hansı ki, Azərbaycan hökuməti Dünya Bankı ilə bircə həyata keçirib və mən sizə qeyd edeyim ki, bu
layihə bu günə qədər davam etməkdədir. 2018-ci il layihənin belə deyək, son ilidir bu tipdə davam etməsinin. Bu layihə kənd yerlərində insanlara, icmalara, yəni kənd yerində yaşayan insanların icma şəklində formalaşaraq mobilizə olunması və onların istəyinə uyğun olaraq icmalarının, təbii ki, müəyyən kriteriyalar, onlara müəyyən təlimlər keçməklə, onlara infrastruktur baxımından müəyyən layihələrin həyata keçirilməsinə dəstək verməkdir. Və bayaq qeyd etdiyiniz kimi, Cənab Prezidentin səfəri zamanı, həftə sonu regionlara məhz bu mərkəzlərdən birinin də istifadəyə verilməsi oldu. Bu, Lahıc qəsəbəsində yerləşən icma evi idi. Harada ki, qəsəbədə olan sənətkarların, ümumiyyətlə, yəni qəsəbədə vaxtı ikən 40-dan artıq sənətkarlıq mövqeyi olub, indi onların ən çox istifadə olunanlarını biz bir mərkəzə yığdıq və həmən o mərkəzə də biz Cənab Prezidentə bu istiqamətdə görüləcək gələnəcək işlər haqqında da qısa da olsa məlumatları çatdırdıq. Ümumiyyətlə, layihə çərçivəsində 2000-dən artıq mikro layihə həyata keçirilib, infrastruktur layihələri. Bunun layihənin benefisiarlarının sayı 3,6 milyon nəfərdən artıqdır, hansı ki, kənd yerlərində yaşayan əhalinin təxminən 70% deməkdir. Bu layihənin davamı kimi növbəti ildən bizim... Başqa regionlarda plan var mı? Yəni? Bəli, qeyd etdiyim kimi artıq bu layihə 2000 mikro layihə eləyib, yəni 1400 kənddə. 1400 kənddə. Bəli, bu layihəni həyata keçirib. Və növbəti mərhələsi isə bu layihənin təbii ki, yeni çağırışlara cavab olaraq yüksək texnologiyaların, texnoloji avadanlarının istifadə olunaraq irəli aparılmasıdır təbii ki. Bu baxımından da biz belə deyək, həm beynəlxalq qurumlarına, həm digər ölkələrin təcrübəsinə baxaraq fikirləşdik və gördük ki, Azərbaycana bugünkü üçün qeyd etdiyiniz kimi infrastruktur artıq ölkəmizdə demək olar ki, hər yerdə çox inkişaf eləyib, demək olar Azərbaycanın, demək olar ki, Azərbaycanın bütün kəndlərində elektrik enerjisi var, demək olar Azərbaycanın bütün kəndlərində qazlaşdırma var, yüksək sürətli internet var. Yəni, innovasiya üçün yüksək sürətli internet və belə deyək, elektrik enerjisi lazımdır. Bunun üçün... Yəni, bu üzrə-müzrə, vahid təsərrüfatın yaradılması anlamına gəlir, yəni bir icmanın, yoxsa necə? Ağıllı kənd dedikdə, yəni kənd yerlərində, mən sizə bir neçə nümunəsini gedirəm, daha aydın olsun deyə. Ağıllı kənd deyəndə üç hissədə baxsaq buna, yəni layihənin. Birincisi olur ki, ağıllı infrastruktur və xidmətlər. Bura nələr daxildir? Bura daxildir. Tutaq ki, kənd yerlərində günəş enerjisindən istifadə edərək, məsələn deyirəm, küçələrin işıqlandırılması. Digər avadanlıqlara gəldikdəsə, bilirsiniz, Azərbaycanda heç də bütün kəndlərdə, yəni bu bütün dünyada belədir, nəinki ölkəmizdə, hətta inkişaf eləmiş ölkələrdə, bütün kənd yerlərində əczaxanalar, apteklər olmaya bilərlər. Bunun üçün ATM tipli, yəni avtomatlaşdırılmış qurğular olur, hansı ki, insanlar heç olmasa onlara minimal lazım olan, yəni çox istifadə olunan dərmanları əldə edə bilərlər. Və yaxud bayaq qeyd etdiniz, məktəblər, çoxlu məktəblər tikilir. Amma bu heç də o demək deyil ki, mən məktəbdə istədiyim hər bir fərqli təlim növünü əldə edə bilərəm. Amma ağıllı kəndlər vasitəsilə, distant təhsil yolu ilə, hansı ki, bugün çox yayılıb, bu istiqamətə də önəm verilir. Yəni, innovativ texnologiyaların kəndə inteqrasiyası. Bu bir istiqamətidir. İkinci istiqaməti, bəli, üzr istəyirəm, ikinci istiqaməti ondan ibarətdir ki, elektron ticarət. Yəni, kənd yerində məhsulu istifadə elədi, onun bazara çıxışının təmin olunması üçün. Məsələn, Çindəki məşhur Alibaba sistemi var, bilirsiniz. Onların növbəti illər üçün strategiyası ondan ibarətdir ki, onlar Çin kəndlərini Smart Village konsepsiyası, yəni ağıllı kənd konsepsiyasından istifadə edərək şəhərlərə inteqrasiyasını həyata keçirsinlər və bununla onların sosial-iqtisadi inkişafına nail olsun. Başqa sözlə, hər hansı bir kəndli, hər hansı bir sahibkar öz məhsulunu birbaşa olaraq internetə elan verəcək, eləmi? Bəli, elektron ticarətdə çıxışı təmin olunur. Öz sifarişçisini axtarıb tapacaq. Tamamilə doğrudur. Üçüncü istiqamət isə bildiyiniz kimi ölkəmizdə artıq çox işlər görülüb, elektron hökumət, ağıllı hökumət vasitəsilə. Və üçüncü istiqamət də həmən bu ağıllı hökumət portallarının ağıllı kənd layihələrinə inteqrasiya olunmasıdır. Yəni, oldu üç sahə, ağıllı infrastruktur və xidmətlər, elektron ticarət, elektron hökumət. Bu üçünün inteqrasiyasına, sadə dildə desə, deyirlər ağıllı kənd layihələri. Və hətta, məsələn, ölkəmizdə Azexport internet portalı da var, məsələn, bu istiqamətdə inteqrasiya oluna bilər və...
necə deyirlər, Azərbaycan kəndlisinin və yaxud da sahibkarının məhsulunu dünya bazarına çıxara bilər. Daha sadə bir yolla, asan bir yolla. Və əsas da odur ki, burada təcrübə var, belə deyək, tələb var, mövcud infrastruktur buna köməkliyi göstərir və qeyd etdiyim kimi 2005-ci ildən 2018-ci ilə qədər müddəti əhatə eləyən bir geniş bir layihə var. Beynəlxalq qurumlarla təcrübə var bu sahədə və istək də və niyyət də bundan ibarətdir ki, Cənab Prezidentin də tapşırığına uyğun olaraq həm aqrar sahədə, həm də kənd yerlərinin inkişafı baxımından, hansı ki, eyni zamanda belə deyək, bizim regionların inkişafı dövlət proqramının davamı kimi baxıla bilər, kənd yerlərinin inkişafı və eyni zamanda ağıllı kənd konsepsiyalarının tətbiq olunması. Və təbii ki, burada eyni zamanda innovasiyaların həmin istiqamətdə, mən deyərim, hətta səfərbər olunması və istifadə olunması çox mühüm kəsb edəcək. Stimullaşdırılması. Bəli, bəli. Minnətdaram, çox sağ olun, studiyamıza gəldiniz. Əlavəniz varsa, Şəbnəm xanım, buyurun. Bəli, mən həm ağıllı kəndlərlə bağlı, həm incə bir verildiyin sualını yekunlaşdırmaqla bağlı bir hissəni demək istəyirdim. Ümumiyyətlə, Mirzə mənə məlumat verdi ağıllı kəndlərlərdə. Ağıllı kənd təkcə kənd təsərrüfatı deyil artıq o infrastruktur elementləri sadalayanda. Bu həm ağıllı təhsildir kənd yerlərində, həm ağıllı səhiyyədir, həm ağıllı transaksiyalardır, bank əməliyyatlarıdır. Bəli, kompleks inkişafından söhbət gedir. Biz artıq ağıllı kənddən danışanda kənd təsərrüfatı və aqrar sahənin inkişafını yox, bura kompleks. Həmin sahənin inkişafını kompleks əhatə etməklə danışırıq və innovasiyaların tətbiqi məsələsindən bağlı stimullaşdırma. Çünki lap hətta biz ağıllı kənd infrastrukturu qura bilərik. Eyni zamanda fermerləri prosesə cəlb eləməliyik. Amma necə edək ki, bu innovasiyanın tətbiqi onlar üçün maraqlı görünsün. Bəli, necə olsun? Çünki prosesin başında onlara elə göstərə bilər ki, bu xərcli və biraz necəsə əlavə investisiyalara səbəb ola bilər. Bununla bağlı, öncə də məlumat verdiyimə görə, dünyada müxtəlif siyasi fəaliyyətləri var və biz ölkə olaraq prosesə başlayanda 1-2 ay öncə innovasiyalar kənd təsərrüfatı tətbiqi ilə bağlı ki, prosesin başına investisiya gəlirli görsənə, investisiya xərci kimi görsənə bilsə belə, 2 ildən sonra onun investisiya ilini birinci ilində sərf etdiyi hansısa bir xərci o öz məhsuldarlığında dəfələrlə əldə edəcək, həmin xərci geri götürmüş olur. Bununla bağlı müxtəlif alətlər var, hansı ki, diferensial kreditlərin verilməsi, öz təsərrüfatların, innovasiyaların tətbiq edən fermerlərə. Eyni zamanda konkret texnologiyalarla bağlı, hansı ki, biz indi agrolizing, ASC ilə birgə işləyirik ki, biz indi ilk olaraq başlamışıq model təsərrüfat nümunələri qurmağa. Bu da çox yeni ölkə üçün yeni olan bir innovativ modeldir. İlkin növbədə ölkəyə seçilmiş sahələr üzrə bir neçə pilot nümunəvi təsərrüfat qurmaq istəyirik. Hansı ki, həmin seçilmiş sahə üzrə taxıl ola bilər, pambıq ola bilər, həmin təsərrüfat üzrə dünyada olan ən yeni agrotexniki həlləri və texnologiyaları gətirib, məhsuldarlığı kifayət qədər artırmaqla biz ümumi məlumatlandırma yaratmaq istəyir ki, bu mümkündür və bura hər kəs gəlsin, həm təsərrüfat subyektləri gəlsin, həm bizim ən böyük marağımız olan və bu prosesdə onları imkanını istifadə edib çağırmaq istəyirəm əməkdaşlığa, böyük təsərrüfat subyektləri, böyük özəl şirkətlər gəlsin. Eyni zamanda startaplar, yəni innovasiyaların inkişafını əslində ora gətirmək istəyirdim, startapların inkişafından kənarda düşünmək mümkünsüzdür və bu qeyri-məntiqlidir. Nəyə görə? Dünyada ciddi mənada aqrar sahələrdən, ümumiyyətlə, təkcə aqrar sahə yox, iqtisadiyyatın hansısa bir sferasında ixtisaslaşan sahələrə, ölkələrə baxanda görmək olur ki, həmin sahələrin inkişafı birbaşa startapların məhz həmin sahədə inkişafıyla bağlıdır. Məsələn, İngiltərədə bank və maliyyə sektoru üzrə ixtisaslaşdığına görə həmin sahə, həmin ölkə fintex üzrə, maliyyə, belə deyək, texnologiyanın inkişafı üzrə çox ixtisaslaşıblar. Eyni zamanda İsrail üzrə. Dünyada yəni ki, aparıcı biznes, ya istərsə biznesmenlər olsun, istərsə biznes sahələr olsun, baxanda görürsən ki, startaplar da başlayıb. Eynən, və daha sonra yolu qazanır. İdeyənə, sadə bir ideyənə. Bəli, və İsrailin özündə tip sahəsi və yaxud təhlükəsizlik sahəsi kifayət qədər inkişaf edib və orada startaplar kifayət qədər həmin sahədə, medtexlə bağlı və yaxud data, security təhlükəsizliyinə bağlı inkişaf ediblər. Bunu sırf Azərbaycan reallığına gətirmək istəyirəm. Bizim ölkədə artıq vurgulandı dəfələrdən aqrar sahə iqtisadi sektorun önəmli rolu oynayır. Amma təəssüf ki, biz aqrar sahənin inkişafında ciddi mənada inkişaf edəmiş startaplara baxa bilmirik. Çox qəribə bir təzaddır. Halbuki
aqrar sahənin inkişafı birbaşa startapların inkişafını özündə ehtiva eləməlidir. Biz indi o kontekstdə innovasiya hərəkatını... Atıqlı gəncləri marifləndirmək lazımdır. Bəli, marifləndirməkdən tutmuş, eyni zamanda onların bu sahəyə populyarlaşdırması. Belə deyək, artıq gəncləri bu sahəyə qaytarmaq. Eyni zamanda burada həm ideyası olanlar, həm regionlarda yaşayan, hansı ki onlar gəlməsinlər artıq şəhərə. Öz təsərrüfatlarında yeni innovativ həllər. Çünki nədənsə də görsənir ki, innovasiya ancaq gənclər üçün maraqlıdır. Amma elə son tendensiya ilə görsənir. Orada yaş sənizi yoxdur. Yoxdur, artıq bu prosesdə inkişaf istifadə edən hər bir kəs bir mənada bağımlıq yaradır və kəndlərdə də inkişafa səbəb olmaq üçün, gənclər sahəsində bu populyarlaşdırmanı təmin etmək üçün və startaplara, yəni ideya sahiblərini də aqrar sahəyə kütləviliyini, axını təmin etmək üçün biz bununla bağlı da bir neçə tədbirlər düşünürük. Uğurlar sizə, uğurlar, minnətdaram və tarımım. Son olaraq bir məqama istərdim ki, toxunaq. Yəni, bax, biz bugün eyni zamanda aqrar sahəli yanaşı, innovasiyalardan danışdıq və ağıllı kəndlərdən danışdıq. Çox maraqlı bir ideyadır və artıq ilkin praktik nəticələr əldə olunur və bu istiqamətdə adımlar atılacaq. Yeni iş yerlərindən danışdıq, məşğulluğun artmasından danışdıq, aqrar sektorun inkişafı, bütün bunlar hər biri cəmləşir vətəndaşın rahat həyatına, onun sosial müdafiəsinin gücləndirilməsinə. Və Şamaxı və İsmailiyyə səfərləri çərçivəsində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın hər dəfə olduğu kimi yerli sakinlərlə görüşü oldu, səmimi münasibəti oldu. Bu, dövlətin və dövlət başçısının öz vətəndaşına verdiyi qiymətdir. Səmimi münasibət, təbii ki, onun işlə təmin olunması, onun xoşbəxt həyatı bugün cənab prezidenti maraqlandıran ən mühüm məqamlardan biri və birincisidir. Yəni, bütün danışdığımız məsələlərin kökündə sosial siyasət vətəndaş amili dayanır. Əslində, cənab prezident hər dəfə elan etdiyi kimi, onun siyasətinin mərkəzində məhz Azərbaycan vətəndaşı durur. Yəni. Onun həm siyasi, həm iqtisadi, həm geosiyasi bütün apardığı fəaliyyətin mərkəzində Azərbaycan vətəndaşının təhlükəsizliyi, Azərbaycan vətəndaşının rifahı, daha yaxşı təhsil almağı, eyni zamanda yaşayış tərzinin daha da yüksəldilməsi durur. Bu cəhətdən baxsaq, bugün əslində bizim burada danışdığımız, həm hörmətli həmkarlarına dedikləri bütün bu fəaliyyətin məğzində və son məqsədində yeganə bir məqsəd var. Bu da vətəndaşımızın, azərbaycanlıların daha yaxşı yaşaması, daha yaxşı işdən təmin olunması, fermerlərin daha çox qazanması, məhsulların daha çox artması, ixracın səviyyəsini artırmaq və ölkəyə valyuta daxil olma həcminin daha da artırılması və sonda təbii ki, hər bir azərbaycanlının, Azərbaycan vətəndaşının öz rifah halını daha da yüksəltməsi durur. Biz rəqəmlərə fikir versək də bunu görə bilirik. Məsələn, son 14 il ərzində Azərbaycan vətəndaşlarının xüsusən regionlarda gəlirlərinin real altını təxminən 9.6 dəfə artmışdır. Yəni, əslində bu rəqəmlər də bir davana göstərir ki, bugün qoyulan hər bir vəsait ölkə prezidentinin regionlara səfəri heç bir təsadüfi deyil. Mən bir rəqəm demək istəyərdim ki, 2017-ci ildə Azərbaycan prezidentinin ehtiyat fondunun yalnız 80%-i məhz regionların inkişafı üçün Azərbaycan prezidenti tərəfindən xərclənmişdir. Yəni, bu dərəcədə diqqət, bu dərəcədə eyni zamanda şəxsən özü tərəfindən və birinci vice-prezident Mehriban Əliyeva tərəfindən vətəndaşlarla görüş, regionlara səfərlər, bütün incəliklərlə şəxsən tanış olmaq sonunda təbii ki, bu sahəndə inkişafı Azərbaycan vətəndaşlarının daha yaxşı yaşanmasını təmin edir. Təşəkkür edirəm. Minnətdaram, studiyaya gəldiniz, suallarımızı cavablandırdınız. Əziz tamaşaçılar, siz günün nəbzi verilişinə baxdınız. Bizim qonaqlarımız Milli Məclisin deputatı Tahir Mirikişli, Aqralizing Açıq Səhmdar Cəmiyyətinin sədri Seymur Mövlayev, Kənd Təsərrüfatı Nazirinin İnnovasiyalar üzrə müşaviri Şəbnəm Məmmədova və Kənd Təsərrüfatı Nazirliyi yanında Kənd Təsərrüfatı layihələri və kreditlərin idarə edilməsi üzrə Dövlət Xidmətinin rəisi Mirzə Əliyev idi. Biz qonaqlarımızla Prezident İlham Əliyev və Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın Şamaxı və İsmayıl rayonlarına səfəri, səfər çərçivəsində açılışı olan sosial-iqtisadi obyektlərin əhəmiyyəti və Azərbaycanın regional inkişaf konsepsiyasının əsas istiqamətləri barədə ətraflı fikir mübadiləsi apardıq. Görüşmək ümidi ilə salamat qalın.